Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bir haftadır bacım xəstəxanada idi. Səsi batmışdı. Son günləri isə ayaqları tutuldu. Bu sözləri axşam azı açıqlamasında əməkdar artist Tünzalə Əliyevanın bacısı Zülfiyə deyib. O bildirib ki, ötən gün aktrisanın səhhəti daha da pisləşib. Dünən axşamdan vəziyyəti ağırlaşdı. Çox pis idi. Bu gün də dünyasını dəyişdi. Qeyd edək ki, Tünzalə Əliyeva uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkir. O, bugün Milli Onkologiya Mərkəzində dünyasını dəyişib.